Salam hörmətli izləyicilərim, bu gün sizə qəşəng bir evlə gəlmişəm. Deməli Saray qəsəbəsində 2 mərtəbəli, 5 sot yarımda 5 otaqlı Yevro təmirli ev təqdim eləyəcəm. Ünvanımız Saray Novxanı yolunun üstündə, əsas yoldan 150 metr məsafədə Panorama kruquna yaxın yerdə yerləşir. Baxın evimiz budur. Yevro təmirli evdir və müəyyən əşyalar qalacaq hörmətli izləyicilər. Mən sizə çöldən videosunu çəkirəm, şəkillərini də yerləşdirəcəm, baxarsınız inşallah. Baxın gördüyünüz kimi yola yaxın yerdir. Panorama kruquna yaxın. Baxın bu həmin evdir. 2 mərtəbəlidir. Opşi 5 otaq hörmətli izləyicilər. Baxın belə qəşəng balkonu var. Şəkilləri qoyacağam, baxarsınız. Yəni qazı, suyu, işığı hamısı kommunallarına kimi hamısı mövcuddur. Qiyməti isə 230 min manat təşkil eləyir.